Mən Samir İsmailov, İsmailoğlu, Coran Moran Tapqaraqsuna gəlmişəm. Gəlmişəm deyəndə, yəni Bakı şəhərin Qaraqara Nizami rayonunda Kirədə yaşayıram. Mən yenə də cənab prezident İlham Əliyev, xalqın milli qəhrəmanı, mənim seçdiyim prezidentimdən kömək istəyirəm. Mən başqa şey bir şey istəmirəm. Bir-iki gün də qazi yoldaşlarım, hərbiçi yoldaşlarım burdadır. Yəni bir-iki gün elə bir yaradıblar ki, yəni nəsə burada söz söhbət. Ay kişi, mən yaşaya bilmirəm. 2017-ci ildən cənab prezident İlham Əliyev sizin sərəncamda, qısa sərəncamda ev növbəsindəyəm. Sizi alladılar. Alladan da sosial müdafiə naziridir. Mən o başdan demişəm, mənim sosial müdafiə nazirinə ədavətim var. Bu adam nə qədər vəzifədədir, mənə pensiya verir. 5 il prezidentlə qaytaracaq. Cənab prezident verdiyi prezidentə qaytar. Kim kəsə bilər? İlham Əliyev verdiyi pulu kəsirlər. Cənab prezident də bilmir, xəbəri yoxdur. Baxın, siz dəfələrlə burada etiraz etdiniz. Bəli, bəli. Qardaş, heç bir ilərləriş yoxdur. Mən prezidentə deyirəm, xilas elə bizi. Xalqı xilas elə, bizi xilas elə. Necə ki, Paşinyanın başını kəsin, gəl burada çıranın da başını kəs, bizi xilas elə. Problem belədir, qardaş. Mən ölkə başçısından istəyirəm o ki, mənim komandirim ölkə başçısıdır. Mən neynə sosial müdafiə nazirim, mədəm bulaşır onun adıdır. Komandirimə istəyirəm o, sağlamam xidmətə qaytarım. Mən gedim xidmət edirəm də vətənimə, torpağıma, qeyrətimə, namusuma. Sağlam döyəmsə, pensiyam bir də. Bəs necə deyək, 17-dən mən ev növbəsindəyəm. Qazi olmayan adamlara ev verirlər. İndi də gəlmişik burada qazi yoldaşlarım, həmkarlarımca, həm hərbçi yoldaşlarımca. Bəs təşkil olmayacaq, indi də buradan gedəcəm, metronun ağzına oturacaq, xalqdan kömək istəyəcəm. Hamı deyək ki, qazilər başımız sazində, deyəcəm, xalq, tut baş, tacı başımıza qoy da, bir kişinin başına qoy, biz də bir günlük kral olaq, görə nətər yaşayırıq, nətər varlanırıq. Yəni niyə sizin səbəbiniz tapılır? Qardaş, mən dövlətimdən heç istəmirəm, kimsə vəzifəsini istəmirəm, 5-5 motor maşını istəmirəm, vəzifə kresosunu istəmirəm, 10 dənə nəvələrin aldığı Londonda evini istəmirəm. Mən istəyirəm o ki, gələcək əsgər Kirədə sağlar. Nətər olur mən əsgər? Kirədə var, qəribə həyatdır. Kirədə qazi uşaq sağlayır, sonra deyir ver aparım əsgər. Ha, hara əsgər aparsan, apardan sosial müdafiə nazirinin oğlunu da apar, getsin vətən. Vətən onu döyüb, vətəni döyüb, başa düşmə. Vətən elə bizə mi çıxdı? Bizim də vətəndir, o nazirin balası da yesin vətənə. Baxın, sizin sosial müdafiə nazirindən tələbiniz nədir və... Tələbim o ki, özünü tanrısə düşsün bura, mənə desin ki, bu səbəbə kəsmişəm və cənab prezident verdiyi pulu neyə kəsir? Cənab prezident mən gülməli gəldi, ali baş komanda... Səncə qədər, səncə qədər nə qədər... Mən 2017-dən pensiya çıxmışam, 2022-nin martına kimi pensiyam, prezident təqatib və pensiya. 1.8-də papanla yatmışam. 1.3-28-in ayağında İzarov aparatarım. Yəni, həkimlər var, qanunu var, bazarda qartı satmıyor. Bu hamısı sənə təlimdədir mənim, reallıqla. Heç nə, qardaş, prinsip həyatıdır. Bu adam inşallah qısa müddətdə prezident, cənab prezident dəmir yumruğu bunun başına dəyəndə, bu çıxıb gedəcək. Səbəb nə göstərirlər ki? Səbəb o, qismən sağalmışam. Ay qardaş, sağalmışam qismən, göndər mənə Laçına da. Mən narkotikimi satmışam, kartonu satmışam. Mən də deyirəm, vətən qeyrət bizə çıxırsa, qadır, bu nazirlərin məmura da gesin balasılasında dursun da, bunların da xub vətəni daxı, bunlar burada yaşayır. Mən evimi istəyirəm, cənab prezident, İlham Əliyev, kredit məni bank stop qoyub ölkədə, öz ölkəmdə, öz vətənimdə, doğma diyarımda, Heydər Əliyev qurduğu ölkədə mənim vətənim stop qoyur mənə. O cənab prezident, bizim komandirimizsiz, 60-dan çox qazi intihar edib, sənin əsgərin intihar edib, kömək elə mən. Ay, Nijonli nətər eləyək, qardaş, dizimizi qoaq yalvaraq, papaq qoaq dilənək. Cənab prezidentə neçə atdırırlar? Amma bir dənə səhv iş görən kimi, hansısa məmur tətbir etsin, frances tətbir edir, bunu çıxar çatdırırlar. Mən kömək istəyirəm, cənab prezidentdən də kömək istəyirəm. Mən nə deyim mən, başqa işini istəmirəm, mən kimsə lazım üstə olur. Qardaş, mən ev növbəsəm, evimi vericinə. Prezidentə qayıtı kəsmək olarmı? Gülməli həyatdır, öz ölkəmizdə siz yaşayırım mən. Bank stop qoyub, qardaş. Pensiya alırdım, kredit götürmüşdüm, pensiyam kəsib kredit ödəyə bilmirəm. Ay, mən öz ölkəmdə, mənim Azərbaycan ölkəsində niyə mənim belə əsir saxlayırlar? Ay, mən oğul böyüdürəm Kirədə, ay, cənab prezident, ay, həməl. Ay, qoy, geçsin, məmurunla balas geçsin, də sən gələ. Siz özünüzü təqdim edin. Mən Əlqəyev İlham İbrahim Xəyəloğlu, Balakən rayonundan gəlmişəm. Mən aylardır buralardayım cənab prezident. Mən sizin prezidentliyinizə də, möhkəm güclü dövlət başçısı olduğunuza da inanıram. İnanıram, əminəm. Və sizə təzədən prezident seçkisi təyin olunsa, yenə də sizə səs verərəm, cənab prezident. Bəli, yenə də sizin arxanızdayam. Nə vaxt, ölənə qədər sizin arxanızdayam. Mən haqsızlıq, mən haqqı deməsəm, Peyğəmbərimiz deyibdir, haqqı bilib, deməyəni bizdən deyil, cənab prezident. Mən də sizə səslənib haqqı deyirəm, haqqımı istəyirəm.
Eğer siz beni duyursunuz da, eşitirsiniz de, siz de hakkın tarafında olun. Sizden kahiş edirəm, mehriban kalım, sizden de kahiş edirəm. Siz defalarla etiraz etmişsiniz. Etiraz etmişim kardeş. Buradan gönderdiler, dediler sizin bu sanadınız çatışmıyor, Ege yoktu. Gittim Ege'nin cevabını çıkarttım, buradan Nazirliğe gönderdik. Nazirlikten tezeden şey, Vitek'e gönderdiler. Vitek'ten haftanın üçüncü günü ellerin Berka merkezinden acilaflar uğraştılar. Sen gelip diller ki sen 6 ay gözleme alırsan Kamışya'dan geçmek için. Beşinci gün tezeden zenç vururlar ki. Ve birinci günü hekim muayenesine geldi. Yoktu benim pulum para. Gelmişim Cenab-ı Prezident hekim muayenesine. Elimde senetlerim. Her bir şeyim. Bana değiller. Sana pensiye düşmür Cenab-ı Prezident. Sizden kahiş edeceğim artık derecede. Bana pensiye düşmür. Ben Azerbaycan vatandaşıyım Cenab-ı Prezident. Ben kongresle yakıyorum. Cenab-ı Prezident. Benim sağlamlığımı temin edersinler. Birinci derecede sağlamlığımı temin edeyim. Sonra çaksınlar benim pensiyamı. Ben artık şey istemiyorum ki sizlerden. Cenab-ı Prezident sizden döne döne kahiş edeceğim. Ne olur? Sen meselenle bağlı Balakən rayonu icra hakimiyyətinə və ya da Balakən rayonunun icra hakimiyyəti kardeş bütün memurlar hər hansı öz iş yerini dədəsinin malı kimi istifadə edir. Bəli, bəli. Oğuldan qız, yani, qızdan oğuldur. Dədəsinin malı. Bir cənab prezident bunlara iş verib, vəzifə verib memurlara. Heç bir memur, heç bir dövlət memuru kiçik bir iş üstündə bir adamın üstündə gedirsən, yani o oranı dədəsinin əmlakı edir. Cənab prezident, ben size seslenirim. Sizden istiyorum. Sizin gösteriş verdiğiniz gibi hiçbir şey görsenmir, hiçbir şeyle değil. Size sesimi çatdırmak istiyorum. Ancak o memurlar öz bildiklerini edirler. Neye göre benim birinci sağlamlığımı versinler, sonra benim o pensiyam bunlara olsun. İstemiyorum pensiyanı. Cenab-ı Prezident. Benim ameliyatım Türkiye'dedir. 35-40 bin pul istiyor. Yoktu benim pulum. Yoktu. Ben ölmeliyim mi? Beni ölüme mi terk edirler? Benim gibi bazı kardeşlerim, bu vatanda yaşamak bizim hakkımızdır Cenab-ı Prezident. Ben hakkımı istiyorum. Bəli, bəli. Ben muharibənin 10 dəqiqəsi, 5 dəqiqəsi olmur. Ben gitmişim, onu gidip görem bile. Ben gidip o heyecanı görmüşüm. Ben yine de olsa, yine çağırsalar bu pamfresimle yine giderim torbağımı müdafiyelim ama. Sizin için. Sizin için Cenab-ı Prezident, sizin arkanızdayız biz. Ne olur siz de bize ses verin. Biz iki oğulların arkasında durun. Siz de bizim arkamızda durun. Arkamızda durun Cenab-ı Prezident. Mehriban Hanım size seslenirim. Sizden ne kadar müddet pensiyamsınız ve neçe müddet kesildi? 2015'ten almışam. Kesin, indi kesildiler. Bunu diren bana kim verip, bana bu pensiyanı kim takdim edeyim? Yani yine, esas cinayetkarlar olardıysa onları tutun. Beni niye pensiyamı kesirsiniz? Ben bunu dedemin malı dövdüm, ben bunu berpa eleydim. Pensiye düzenleydim. Cenab-ı Prezident, döne döne sizden kahiş edeyim. Benim rehberlikten görüştürürler. Rehberlik herhalde bir şey değil, bana dinle. Cenab-ı Prezident, senin o pensiyanı yok. Git, ameliyat olduğun hastanadan kağızlar getir. Belki size adi bir vatandaş pensiyası təyin olunlar. Belki. Bəli, indi mən Cənab Prezidentə bir kəlmə. Cənab Prezident, İlham Əliyev. Qarşıdan gələn prezident seçimində yenə bu Qarabağ əllər. Hərbçilə sizə kəlli səs verir. O dəmir yumruğu bir dəfə bunların başına vur. Qoy özlərini Paşinyanın ölkəsində hiss eləməsinlər də. Cənab Prezident, sağlama məllatına göndər. Qoy gedim mən yenə də ordumu, xalqımın arxasında durum. Yenə də mən deyim Paşinyana qan oturum. Xahiş edirəm Prezident İlham Əliyev. Bu məmurların nə qədər evlər var. Bunların bir papağı yox, biri fikirləşmir ki, çömeliyələr. Ev verirler. Adam ne kadar evçilerde kalır, ne kadar hayat yaşayır, ne kadar hayat yaşayır. Kardeşler gelin geçeyim. Seri keçmir. Ben burada öz torpağımızı, bizim heç kimden. Sen kardeş, sen cömertlik gösterebilirsen, ben halimi berfe edebilirsem. Veyahut da bir yoldaşlar bilirsen. Bir misalını da kardeş. Kanun sene bir. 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 Planlar nasıl bir daha verirdiniz? Ben de özümü təqdim edirəm. Ben Qazi Rüstəmov Elnur Eldaroğlu, Asar rayonu sakiniyəm. Özüm 2. Vətən müharibəsi, 44 günün Vətən müharibəsində könlü, öz istədiyimlə, heç kəs çağırmayıb, nə qurum çağırır, nə su çağırır, öz istəyimlə Vətən demişəm, Vətən sağ olsun, xalq, millət yaşasın deyə azadlığımı unutmuşam. Ailəmi, ünvanımı bırakmışam ki, torpaqları seçib, torpaq namına canını fəda etmişəm. İndi bizə verilən qiymət budur.
2020-ci il müharibə sentyabr ayının 27-dən başlayıb 30 il Azərbaycan torpağı erməni işğalından qalmış azad etmişik, canını fəda etmişik, oğlanlar vermişik. Analar gözyaşda qalıb, analar vardı ki, övladlarına toy etmək istəyirdi, nəvə sayılmaq istəyirdi, arzular ürəyində qaldı. Yəni ki, hepsiməsi arzu edirdi ki, balasına bir xeyir iş görsün. Amma balası getdi, ən böyük xeyir işi vətən qurbaşını azad etdi. Siz bəlkə bir 10 dəfədən də çox burada etiraz etmişsiniz. Qardaş, mən 2020-ci ildə, Morabitəndən sonra 2021-ci ildə gördüyünüz kimi Nizami rayonunda Əmək Ahali Sosial Müdafiə Nazirinin qarşısında dəfələrlə gəlmişəm. Prezident administratoru ilə getmişəm. Orada müdafiə nazirinin özünə getmişəm. Qalmadı, qurum qalmadı, ora getmişəm. Getmişəm Türk səfirliyinə, Azərbaycanda yerləşən Türk səfirliyinə. Türk səfirliyinə getmişəm, üzr istəyirəm. Getmişəm, canlılar qala qala, getmişəm. Cansız Atatürk Mustafa Cəmalın heykəlinin qarşısında heykəlindən xahiş edirəm. Ya heykəl, diril, mənə kömək göstər. O kostüm deyənlər deyirlər. Maraqsımı da yanına gedirlər, dalağa gəlirlər qabağa. Nə istəyirlər bizdən? İstədikləri nədir? Səbəbləri nədir? Qan istilə qanımız verəcək. Qan bir ilə yaxındır ki, belə etiraz edirsiniz. Niyə? Və siz təmin olamırsınız istəyiniz. Sizə nə deyirlər? Səbəb nə göstərir? Bunlar açığı sizə deyim. Koronoy Azərbaycanda, bizim bu boyu Azərbaycan Bakıda bir nömrəli, bir nömrə şəxsiyyət Azərbaycanın əsr erməni babizə Azərbaycan kimizdədir. Biz səhvimiz oldu ki, gedik Qarabağda öz canımıza qəsd elədik. Getdik oradakı Qarabağ erməniləri vurduk. Əsr erməni Azərbaycan kimizdə qalır. Səhv deyirəm sizə, xalqa səslənirəm. Səsimə səs verin. Amma belə olmaz. Mən sizə demişəm. Sizə konkret nə səbəb göstərir? Düşmən qarşısında yeyməmişəm, əyilməmişəm. Hansı sizə şərəfsiz, bir qeyriyyət, namussuz, şərəf, o kostüm deyib, deyir ki, biz varıq ya. Yalnız onun varlığına nəhlət olsun. Peşərin nəl ayağıdır. Biz onlardan var 5 yox, milyon da yuxarı insandır. O bizdən aşağıdır. Rəsm olaraq nə bildirir? Deyirlər ki, təndik, qardaş, deyirlər təndik etmə, söymə, onu eləmə, bir də çağırma, onu eləmə, nə tərə eləyək? Sizin sənətləriniz yerindədir. Sənətləriniz yerindədir. Bir an zəhmət saxlayayım bunu. Yenə deyirəm, deyirlər ki, sənin bu sənətləri, bu sənət sənətdir də, bu sənət sənətdir, bunu mənim dədəm icra etmir, bunu mənim nənəm icra etmir, bunu da Azərbaycan Respublikasının, prezidentin verdiyi sərəncamla, fərmanınla, yaşat fondu, yox, yaşatmayan fondu yaradır. Onu yaradır. Müdafiə Nazirinin, Papani Qospitalda, Hərbi Qospitalın verdiyi rəylər, nə bilim, ambulansa xəstəxananın rəyləri, Çıxadı xəstəxanası, City Hospital, nə qədər ağır diaqnoz xəstəxana var da hamısını keçmişəm. Səbəb nədir, istədiklər nədir? Pol istəyirlər, and olsun Allah, evimi satarak, gəl bu hamı şərəsi, peysər məmur kimdir, çıxsın qarşıma, desin mənə pul bez əlini təmini, verməsən də göndürəm. Vermirlər, məqsədləri sizə deyinə deyirəm də. Çünki biz gedib Qarabağda erməniliyinə üzvə tamasda atış atmışıq, onların bayrıqı nəsillərinə güllə atmışıq. Mən Zanaq prezidentə genə deyirəm, xanım. Zanaq prezidentə genə deyirəm, bir dənə burada məmur qazilər üstünüzə qaldırır. Burada Xurçov qafənat darhal təxsislər ona qəti ona daza vermək lazım. 70 ayan qazi intihar edir. Bu noxtudur, bu kimdir, ay qardaş, atatmır, aya. Vay 50 il yaşadım Samiran, vay 1 saat öldüm Samiran. Nə yaşayım, nə qaracayım? Yəni, Canan prezidentdən xahiş eləm, İlham Əliyev, bizi qəbul elə, baxdınla dərdimizə. Yaşadığın evin qarşısına gələn, laf biz orada qəbul elə, laf prezident parasını qəbul elə. Bizə son qoy da, ya bizi 26-lar kimi düzünü tutarsın, öylə tutarsın da burada. Yəni, burada vəziyyət pisdir, yəni burada baxsın. Siz tam olaraq qeyd etmirsiniz, sizə nə deyirlər? Nə səbəb gəlir, nə deyirlər, nə bildirirlər? Deyir ki, sən əlini təyin etmir. Başa düşdüm, əli təyin etmir. Bax, gedirəm məsəl üçün əllərin komissiyasına. Deyirlər 15 iş günə. Əgər bu düşmürsə, intonasiya, onda mən bu bəni biletimi verim. Bəni biletimi verim. Getsinlər mənim bəni biletimi. Müdafiə naziri bura səslərəm. Zakir Əsənov, Azərbaycan Respublikası Müdafiə naziri. Sənin o ətrafında o şey var, müşəxxurluqlar və şərəfsizləri Yıq binin başına, onlara bir nizam insan gedir. Mənim bəni biletində yazıb və yarasızlıq. Bəli, bəli, hamıca yarasızlıq yazıb. Mən gedib mühafizə işə girməsəm, girə bilmirəm. Biraz zahmət bunu saxlayın bunu. Mənim kökün məsəli, öyrət, əziyyət çəkirəm. Əziyyət çəkirəm mən. İşləyə bilmirəm, əylə bilmirəm. Özüm ayda 809 manat qazanan insan, indi Türkiyəmə 80 manat müavinət verirlər. 80 manatla ailə saxlayıb, uşaq saxlayıb, nətər? Adı mən dükkana girəndə, uşaq girib dükkana, nəsə almaq istəyəndə, pulu çatmayanda Allahın utandığına piyas qalır ki, bu
marketin yasını deyip bir kardeş başına dönüp şah arzusu bu deyip bunu istiyor. Verebilirsiniz de sağ olayım yasal bile sağ olun. Ama utanırım. Anlısı 97 kilo çekildi, 76 kilo düşmüş hemen. 21 kilo. Vatandaşın itirazına ne diyebilirsiniz? Vatandaşın itirazı araştırsın. Vatandaşın itirazı araştırsın. Şu an onu istiyor. Hiçbir şey. Dalanlara varırlar içeri. Oradan oraya, buradan buraya. Ağlasam cimimde bir mağdum yoktu. Ben ona düşüp dilenmeliyim. Damahtan, mağdum. Benim aziz halkım. Benim milletim. Köməklik göstərin. Mənim kartımı qoyuram. Kartımı paylaşıram. Kartımın nömrəsini deyirəm qardaş. Mənim kartımı paylaşıram. Çəliyim, mənə köməklik göstərin. Ne kartın nömrəsi? Mənə köməklik göstərin. Bax, mənim əməliyyatım Türkiyədədir. Deyin. İlham Aliyev. Deyirəm 41-27 20-93 05-28 22-27. Çək edə bilərsiniz. Köməklik göstərin mənim gözəl xalqım. Məni qutarın bu bəladan. İstəmirəm bunların pensiyasını da. Heç bir şeyini istəmirəm. Cənab prezident, sizə səslənirəm. Mehriban xanım, sizdən xahiş edirəm. Yalvarıram sizə. Biz kimi oğlanları onun bunun məmurların ayağının altına düşürürsünüz. Nə olar, sizdən xahiş edirəm. Sizin prezidentliyinizə, sizin möhkəmliyinizə, güclüyünüzə inanırıq. Mənim qardaşlarım da inanır. Hamı da sizin arxanızdayıq. Ne olur siz de bizim arkamızda olun. Sana prezidentim. Benim kızım evde şu an der ki ata bizim evimiz haradadır. Kirada var. Ay nedir ki bu iki otak İlham Əliyev? Belə bilmirsən mi? Qara evde Nizami rayonunda kirada kalıp. Bunlar da yığışıp burada problem həll edir. Ama siz ki prezident görürsünüz. Sana prezident görür görmür deyə bilmərəm. Ben onun yanında işlemirəm ki. Benim uşağım evde der ata bizim evimiz havalı. Yok başka benim cənab prezident eve gitme hakkım yoktur. Küçələrdə qalıram. Mənim yediğim günündən sağa gündə buyuna kimi baxın. İlham Əliyev. Ben de kimi çekim yaksa yakayım az değilim. Ben de sizin evladınızam. Bizim evimiz hava olacak. Niye ben benim gibi insanları yolda koyuyorsun? Bak evladım bana sual ver ata. Bizim evimiz hava olacak. Ben de canap prezidentime deyirəm. Bizim evimiz hava olacak. Yavaş tanışıram da. Seslendirin. Ben canap prezidentime istiyorum. Benim evladım deyir hava olacak. Ben de derim İlham Əliyev. Benim evim hava olacak. Kardeş ben ne şerat istiyorum? Senat. Benim senatımı Papalin verirdi. Papalin boş kitalı. Azerbaycan Respublikası'nın müdafiyesi zaman yaralanmıştı. Bundan büyük senat olur mu Cenab Prezident? Sizden kahiş edeyim. Gel bizim yanına. Öz meşrebi olur. Geç de. Ben yakınlaşıyorum. Yok ben geç. Ben gidiyorum. Ben gidiyorum. Cemaatim burada. Yok kardeşim. Yok sağ ol. Sağ ol. Sağ ol. Sen benim değil. Kazan koyayım, kazan taşıyayım ya. Sen onu içeri gel. Sen bunu gel. Bak hele bile de benim her yerim görünür. Yok kardeşim. Sen benim canım ciğerim. Ben 10 gün burada olacağım. Ben hiçbir temeklik göstermem. Burada dediler ki git. Giden kurdular. Kasat anamıza. Oradan Ege'nin cevabını Nazirliğe gönderdi. Gönderdik Nazirliğe. Nazirlik Berfa'lıların Berfa merkezine gönderdi. Ne oldu? Ne oldu? Hiç de olmadı. Hiç de. Çünkü orada oturanlar da şerefsizdiler. Bakmırlar. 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 Yok sağ ol kardeşim. Teşekkür ederim her birimize. Allah razı olsun size. Ben sizin yanımda, sizin nazirliğiniz orada olsaydınız, nazirinizin yanına gelerdim. Cenab-ı Hakk'a diye bana olur. Derdimi de diyerdim. Çünkü burada size beni... Diyasi hiçbir şeyim yok. Sizden Allah razı olsun. Bu şerbesine kesin sessiz olun. Sizden Allah razı olsun. Çok sağ olun. Çok var olun. Ben hemşede benim polis kardeşlerime demişim ki onları Allah eski yeremezsin. Çünkü siz olmasanız cemaat birbirini niyet. Yani bazı şey yerlerde de sizlerden çekinirler. Ona göre de bizi biraz müdafiye edinler. Sağ olun. Siz bizim arkamızda sağ olun. Var olun. Benim kardeşim, ben işte, ben bir tane Cenab-ı Prezident'ten, Cenab-ı Prezident'ten istediğim odur. Benim sesime ses versinler, benim gazi kardeşlerimin sesine ses versinler. Ne olur sizden yalvarırım, sizden artık derecede karşı ediyorum. Bizi kimi oğulları küçüğe salıblar, yollara salıblar Cenab-ı Prezident. Döne döne sizden karşı ediyorum. Niye mersin? Benim bir oğlum, Zengilan'da zavir, Cenab-ı Prezident. Sabitti. Ben özüm kimi vatansever oğlum döyütmüşüm. Ben kaçmamışım.
Hiçbir yerden kaçmamışım. Sana prezidente sen. Gezi oturun metronun karşısında. O kalk gelsin. Gel gazıla başımıza. Bu gelsin. Tazı başımıza koy. Olmayan taz göre hansı var. Olmayan taz hansı var. Sabah prezidentin sesinden gene bizden arkanızdayız. Gene bizden ilham deyirik. Bu demir yumruğu bu memurlar boş çağır. Lan tepesine buyur. O ağlı başına gelsin ki bura paşinen değil. Ne için de paşinen işte gönder paşinen yanına. Bu gelsin taylarını yap. Şerre taygatlar getirdiler. Egretsizliği yerler. Şerefsizlik yerler bize karşı. Biz canımıza fayda eder ki yakal millet kurulsun. Biz kavgın müstelgini kurmak için canlı fayda edilmişik. Ama gazete takımlar, kul mensililer, rüşvet kulluk eder, şerefsiz yığınları. Ne neden olar? O memura yalvarır, bu memura. Bunlar Allah'tan da büyük adı. Memur kimdi memura yalvarır? Memur kimdi memura yalvarır? Halk içine başa, halk Allah'a başa emeğe. Günde kardeş geçti ben Allah'ın karşısına çıkma. Ne kadar olur? Allah adına. Bunlar Allah'tan büyükler mi? Bunlar öz karşılarına çıkma. Bize de izin vermiyorlar. Kime hırpet elemiş çatmıyor. Kardeş şimdi de oturup burada metronun ağzında. Kokak bir gazi bizim başımız tacıdır. Kokak da gelsin tacımızı başımıza koysun. Kardeş öz karşımıza koysun. Kokak bir gazi başımıza koysun. Kokak bir gazi başımıza koysun. Yerinde her şeyden temin olunur. Ama diyor ki ben arasında her tarafında karşıma çıkıyor. Diyor ki ya prezident bu mesela vaziyet bu odur. Özünüz görürsünüz. TikTok'a girirsiniz. Facebook'a girirsiniz. Instagram'a girirsiniz. Her yerde görürsünüz. Niye sesini ses vermiyorsunuz? Temel muharip olanda çasır çosurun dağlara paranda kırıp da geliyanda yansı oldu. Hakkınlar da ödemeyde çekti oldu. Bu arkadaşlar. Gene diyorum. Vallahi hiç bir beş sesini istemiyorum. Geçim alsın, ben de aynı belirtilerini temiz alsınlar. Gidim özüme kuru. Özeldeki işime kaydım, özürüzüm için öreğim kazandım. Yoktursa, onu da diyorum ki yoktursa, dövlen kişiliği yoktursa, bu sosyal nazirliği yoktursa, onu da kavguna seslerine, kavguna destek isteyirəm. Canan Prezident İlham Əliyev, xilas elə bizi. Bizi möhkəm xilas elə. Nedir ki bu, nə qədər Canan Prezident demiyorum. Eləcə deyir prezidentin adını sen. Prezidenti biz de seçmiş de. Biz de canap deyirik. Bizim de böyüğümüz, bizim de prezidentimizdir. Ne cəmiyyə adını prezidentimizin? Canap prezident, xaiş eləm, xilas eləm. Bu sosial müdafiə naziri Paşinyanın başı olunub, həbs elindən. Yəni bu adam o kişi, mən 7-6 dem növbəsindəyim. Qalq deyir, qazı başımızın tacında oturub, qalq gətsin, tacımızı başımıza qoysun. 6 dem növbəsindəyim, ay canap prezident, ay İlham Əliyev. O çok sosyal şebekelere bakıyorum. O gaziler zaten tendik edirlər. Zelliler deyirlər ki dövüşüblər. Gəldik deyir burada pul namına da söhbət edirlər. Biz pul namına yox. Ay ne pul namına söhbət edirlər. Aş şerefin deyirəm. Ben Karayev, Karayev'də, Kürədə qalım zamranda. Benim evladım deyir evimiz yoxdur. İndi mən de deyirəm İlham Əliyev. Gəti mənim evimi ver. O evlat məndən soruşdu kimi. Mən de sənin evladınam. Sana prezident. Mənim evimi ver. 6 dev növbəsindəyim. Sizin şerefdamıza ev növbəsindəyim. Sana prezident. Benim şu an tarafta evimiz hava olacak. Şimdi ben de diyelim sana prezident. Benim evim hava olacak. Yine de buradan devletine karşı edirəm. Bizi izleyen şəxslər, istəyir dövlət qurumu olsun, istəyir mülkün şəxsləri olsun, fərqi yoxdur. Kimliyindən asılı olmayaraq, bizə yani səs verin. Yine deyirəm, 1992-ci ildə 20 yanvar işğal olmuş. Yani barıqlar, bizim yani ki biz uşaq olmuşuz. Belki de bizim yardımcı değil neden olduğunları ama büyükler bilirler. Yine de 2020-ci ildə biz ermenileri karşısını kesmeseydik. Artı bu Azerbaycan'da bu üç rengli dalgalan bayram ermeni bayrağı əvəz edərdi. Ermeni bayrağı da əvəz edərdi. Belə olmaz. Yani ki... Bu sənət var.
təsəratım yox bizat. Bəzi bu şərəfsiz burada sosial nazirindən deyirlər ki, siz sağlamsınız. Sağlamaqsa bu mənə xəstəxanada mülkiyyatda niyə verirlər ağırlarında? Niyə verirlər? Əgər mən sağlamamsa, niyə mən sağlamlığını bərpa etkisiyle göstərmirlər? Sağlamamsa, onu da mən iş nədəmdə. Para sistemə girirlər, deyirlər ki, siz kontroziyasınız, mervussunuz. Ben karşımda paylaşacağım. Ben karşımda 10 gün yaşıyorum. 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 Ben